Здесь, мы всегда к этому готовы, пусть летит, посмотрим. Надо просто помнить, что на любой выставке по нашим органам управления у нас найдется своя резьба. Ukrayna Prezidenti Ofisinin rəhbərinin müşaviri Aleksey Aristoviç, Rusiya Müdafiə Nazirliyinin Kiyevdəki hökumət binalarını atəşə tuta biləcəyi ilə bağlı təhdidlərinə cavab verib. Fagin Live kanalına müsahibəsində Aristoviç bu baş verəcəyi təqdirdə cavab zərbəsi endirəcəklərini bildirib. Aristoviç, Ukraynanın Moskvaya zərbə endirmək üçün gözəl imkanlara malik olduğunu da qeyd edib. Aristoviç'in sözlərinə görə, Ukrayna istənilən situasiyaya hazırdır. Çünki Moskvadan hər şey gözləmək olar deyə o bildirib. Да, поэтому тут надо быть аккуратным в вопросе поднятия ставок, да, потому что возможности по России, сразу хочу сказать, у нас прекрасны. И то, что мы их пока не используем, ну это как бы любая война, она же имеет степень эскалации. Хотите эскалировать? Давайте эскальнем.